Safrasyandan şok iddia. Türkiyə-Azərbaycan dövləti yaranır. Xəbərə keçməzdən əvvəl kanala abunə olub videonu bəyənin ki, hər kəs bu xəbəri görsün. Diqqətiniz üçün təşəkkür edirik. Şura bəyannaməsi Türkiyə-Azərbaycan ümumi dövlətinin yaranmasının başlanğıcı deməkdir. Belə bir iddia ilə akademik Ruben Safrasyan Sputnik'in erməni bürosunun açıqlamasında çıxış edib. Onun sözlərinə görə Şuşa bəyannaməsinin mətnini oxuyarkən bunun Azərbaycan-Türkiyə İttifaq dövlətinin əsasını qoyan sənəd olduğunu təxmin etmək olar. Bu, məsələn, Rusiya və Belarus arasındakı ittifaq dövləti kimi ola bilər. Bununla bərabər bu sənəd özündə daha başqa mənalar da kəsb edir, Safrasyan deyib. Safrasyan iddia edib ki, Turan ordusu da hədəflərdən biridir. O vurğulayıb ki, bu ideya hələlik uzaqda görünsə də, aktiv danışıqları və imzalanan razılaşmaları nəzərə alsaq, Türk ölkələri arasında hərbi əməkdaşlığın daha konkret baş tutacağını təxmin etmək olar. Akademik yaxın gələcəkdə Türk ölkələrinin hərbi siyasi blok yaradacağını da istisna etməyib.